Salam. Bu gün alkanların beynalaxaq adlandırılmasını nümunələr üzərində sizlərə izah edəcəyəm. Şəkildə gördüyümüz alkanın bizdən adlandırmaq tələb olunur. Bu zaman mən birinci addımı sizin nəzərinizə çatdırım. Alkan molekulunda ən uzun karbon zənciri götürülməlidir. Baxaq, ən uzun karbon zənciri əsas zəncir kimi götürülür. Bu zaman Biz nə görürük? Görürük ki, ən uzun karbon zənciri üstəki karbon zənciridir. Yoxsa buradan o varsa, 4 buradan olarsa, yenə 5 eyni ilə fərqi yoxdur. Belə görürük biz. Əsas olaraq da seçirik. Burada 5 karbon atomundan 5 carbondan ibarət ə, alkan hansıdır? Pentan. Pentan kentan yazırıq, yəni ə, nəzərimizə çatdırırıq. Ə, daha sonra ə, biz əsas zəncir ə, radikal olan, radikal yaxın olan tərəfdən nömrələnməlidir, radikalın yaxın olduğu tərəf. 1 2 Burdan 1 2 3. Deməli bu tərəfdən biz nömrələməliyik. 1 2 3 4 5. Radikal Hansı karbon atomuna ə, qoş ə, birləşib? Baxaq. 2-ci və 3-cüyə. Deməli 2, 3. Daha sonra hər iki radikal nədir? Metil radikali. 2 ədəd metil radikali necə deyilir? Dimetil. Dimetil pentan. 2, 3 dimetil pentan. 2-ciyə keçid alaq. Gördüyümüz alkanın ilk öncə ən uzun karbon zəncirini seçək. Ən uzun karbon zəncirini belə götürə bilərsiz. Lakin burada 6 6 ıı, karbondan ibarətdir. Lakin biz bura baxaq. Niçə adət idi? 7. Bəli, deməli əsas zəncir indi götürdüyümüz zəncirdir. İndi isə baxaq nömrələnməyə başlayaq. Nömrələnməyə başlasaq 1 2 3 4 5. Razikol 5-ci karbonatomla birləşib. Lakin biz bu tərəfdən, əks tərəfdən gətirsək 1 2 3. 3-cü karbona birləşib. Deməli nömrələnmə əks tərəfdən aparılmalıdır. 5, 6 7. Bu zaman biz nə görürük? Görürük ki 7 karbondan ibarət alkanın adı nə idi? Heptan. Bəli. Heptan. Öncedən yazırıq. Radikal neçənci karbon atomuna qoşulub? Birləşib 3-cü. 3 Üç. Radikalın adı metil radikali, metil. 3-metil heptan, 3-metil heptan. 3-cü yəkiçi dalaq. Gördüyümüz e, zəncir, gördüyümüz alkanda əsas zənciri seçək. Ən uzun zəncir elə gördüyümüz kimi ilk baxışdan bizə məlum olur. Neçə karbondan ibarətdir? 6. 6 karbondan ibarət alkan heksan. heksan heksandı. Daha sonra biz radikal yaxın olan tərəfdən nömrələməyə başlamalıyıq. İkinci tərəfdən qoşulub, burada 3-də. Burada 2. Deməli burdan başlaq. 1, 2, 3, 4 və 4. Yəni burdan nömrələsək 4-cüyə qoşulublar. 5, 6. 6 zəncirində də 2 Deməli biz başlayırıq. 2-dən yaxın tərəfdən nömrələdik. Radikal 2-yə 4-dördə qoşulub 4-ə. 4-ü bir dəfə yazmırıq. 4 4 və hər üç radikalda nə radikalıdır? Metil radikali. 3-ə biz necə adlandıracağıq? 3-metil radikalına 3-metil, 3-metil. 2 4 4 trimetil heksan. ibarətkilər bir qədər mürəkkəbləşdirilmiş formadı. Biz burada da ə, uzun zənciri seçməyə başlayaq. Uzun zənciri seçərkən biz görürük ki, elə bu tərəfdən də başlasaq, burdan da başlasaq yenə 6 ə, karbondan ibarət olur, gətiririk. 6 karbon. Nədir 6 karbonun adı? 6 karbonlu alkanın adı heksan. Heksan, daha sonra radikallara fikir verməliyik biz. Radikallara fikir verək. Baxın, 2, 2 bu tərəfdən də sayanda radikal ikincidir, burdan da sayanda ikincidir. Lakin burada bir radikal var. Bu radikal izopropil radikalıdır. İzopropil. İzopropil. Propil radikalının izomeridir bu radikalın izomeri. Və izopropil radikali və 2 metil radikali düz görürük. Hansı tərəfdən nömrələmə aparmalıyıq? İkinci radikalın bu radikalı yaxın olan tərəfdən. Yəni 1 2 3. Bu tərəfdən gəlsəydi 4-cü olardı izopropil radikali. Lakin biz izopropil radikalına da yaxın olan tərəfdən yönəlməliyik. 5 6 görürük, 2-ciyə qoşulub və 5-ciyə qoşulub radikal, metil radikali necə deyilir? 2 5 2 ədəd olduğu üçün biz zimetil deyəcəyik. Zimetil və burada mən burada yer olmayacaq. 2 5 3-cü karbon atomuna birləşib 3 izopropil pin heksan. Sərhaldır şəkildə bu tərəfdən yazın. Beləliklə bunun adı bu alkanın adı dimetil 3 izo propil heksan oldu. Eee daha sonra 5-ci nümunəmizə baxaq və bununla da yekunlaşdırırıq. 5-ci ya da baxsaq biz nə görürük? O dəqiqə tərəssüb, siz bu radikalı götürməyin. Qətiyən. Burada baxın etil radikali var. Etil. Etildə 2 karbon atomu var. Deməli siz bura gəlməyə vəzinə buradan gəlsəniz bir karbon daha artıq olacaq. Yəni bu elə bir həm də siz belə nəzərinizdə saxlayın ki, bu şəkildədir. Burada 2. Deməli burdan bu şəkildə gəlməyəcək. Bu şəkildə gəlinməyəcək buradakı daha uzundu. Lakin biz indi ıı, bir şey deyəcəm. Burdan bu şəkildə də gələ bilərik və bu şəkildə də gələ bilərik. Bu şəkildə. Bu şəkildə daha qarışıq görünə bilər, lakin doğrudan da həqiqətən də bu şəkildə olacaqdır. Nəyə görə? Çünki biz indi baxaq radikallara. Əgər belə gəlsəydik, Belə gördüyünüz şəkildə. Radikal 3-cü üçüncü, sıraya 3-cüyə qoşulacaqdı, lakin indi biz baxaq görək bu şəkildə gələndə radikal neçəncə qoşulur? 3-cüyə burdan qoşulacaq və ya xodda burdan gəldiyimi sıradə 2-ciyə qoşulacaq. Bəli, deməli radikal 2-ciyə qoşulacaqsa o ikinci karbonatımınla birləşəcəksə. Deməli biz həqiqətən də bu tərəfdən gəlməliyik və indi bizim əsas zəncirimiz bu şəkildədir. Əsas zəncir bu şəkildədir. İndi isə baxaq görək heksandır, yəni həqiqətən də ilki öncəki zəncirin uzunluğu qədərdir. Heksan yazacağıq. Heksan unutmayaq deyə bura kənara yazım. Bu yerdə daha uzundu. İndi qeyd edəcəyik. Ee, görürük ki, radikal ikinciyə birləşib. Radikal yaxın olan tərəfdən nömrələyirik. 1 2 3 4 5 6. Təsəvvür edək ki, 5 6 burdadır, burada. Olağın biz təsəvvür edək ki, ordan da açılış var. Beləliklə biz görürük ki, 2 vida metil qəsi tərəfə neçəncə karbona qoşulub? 2 4 2 ədəd metil radikalı necə deyilir? dimetil. Dimetil. Dimetil 3-cü karbon atomuna da radikal qoşulub. Bu radikal göründüyümüz kimi hansı radikaldır? Etil radikalı. Etil. Sadəcə 1 ədəd də deyə sadəcə etil yazılacaq. 3 etil heksan heksan Kanalımda müxtəlif fənlərdən video dərslər mövcuddur. Abunə olmağı və videonu bəyənməyi unutmayın. Sağ olun.